Bəli, İlham Əliyev o günü Şuşada danışarkən deyir ki, Paşinyan buradan bir kondisioneri uğrayıb aparıb. Çıxı kondisionerdən də mənim heç xəbərim yoxdur. Onu ayarıq asıl aparıb, özü də motoru qalıb o içəri düşən hissəsini aparıb. Günahı da məndə gördülər yenə həmişəki kimi. Bir də Şuşadakı çıxışında yumruq göstərdi ki, bu dəmir yumruğu yenə görəcəksiniz, belə bir söz dedi. Fikir verdirsə çıxışında Şuşada bizə ait nə görürsə deyir görbəcör oldu. O günü telefonuma bir status yazmışam. Girib altına yazıb ki, sənin statusun da görbəcör oldu. Bax, belə imkan vermir ki, bir nəfəs alam. Keçən dəfə də Facebookda bir status yazdım ki, mən xalqım üçün hər şey elədim. Nə görürəm, İlham Əliyev girib statusun altına yazıb ki, hər şey elədin, bir dənə özə hörmət eləmədin. Bax, belə məni qaralayıbca.